Deməli, bu diversiyanın başında duranların hədəfi həm də İran və Türkiyəni bir-birinə qarşı qoymaqdır. Qütübləşmənin tələb elədiyi mübarizə texnologiyasının şərtlərinə görə. Birinci və ikinci dünya müharibələrindən əvvəl biz bunun şahidi olmuşuq. Hamı özünə müttəfiq axtarırdı. Amma indi həmin o cahan savaşlarından fərqli olaraq hərbi blok var. NATO adında. O vaxt belə bir blok yox idi. Dövlətlər bir-biriyle dostlaşırdılar, müvəqqəti müttəfiqlik yapırdılar və sonra da ayrılırdılar. Məsələn, Türkiyə 2-ci Dünya Müharibəsinin əvvəlində Almaniyanın tərəfində idi. 1945-ci ildə isə Birləşmiş Ştatların diktəsi ilə o, Almaniyaya müharibə elan eləməyə məcbur oldu. SSRİ, İngiltərə, Amerika müvəqqəti birlikdə idilər. Və elə ona görə də müharibə qutaran kimi 1946-cı ildə Churchill bu filoloji birliyi vurub dağıtdı. İndi də müvəqqəti ittifaqlar yaranır. Bunlardan biri də Rusiya-İran tandemidir. Amma bundan o yana getmir. Çünki kollektiv təhlükəsizlik müqaviləsi üzvləri, Rusiyanın müttəfiqləri özünü çox soyuqqanlı aparırlar. Açıq Rusiya pərəst mövqe nümayiş etdirmirlər. Necə deyərlər? Üçüncü Aleksandrın məntiqi işləyir. Rusiyanın iki etibarlı müttəfiqi var. Biri donanmadı, digəri ordu. İndi isə tarixdə görünməmiş alyans yaranır. Hətta Azərbaycanın parçalamasında böyük rolu olan bu iki tarixi düşmən dövlət bugün bir yerdədir. Rusiya bəzən blok lideri kimi belə bəyanatlar verir ki, biz də varıq. Biz, yəni Rusiya, İraq, İran və Suriya. Amma aydındır ki, bu belə deyil. Çünki İraq Amerika Birləşmiş Ştatlarının ciddi təsir altındadır. Suriya isə bir dövlət olaraq artıq demək olar ki, yoxdur. Parça-parçadır. Var Bəşər Əsəd. Yəni olsa olsa Rusiya, İran və Bəşər Əsəd müttəfiqliyindən söhbət gedə bilər. Əsəd isə bu halında daha çox istənilən ittifaqa kömək yox, problem artıran adamdır. Digər tərəfdə isə NATO və onun xüsusi qaydaları var. İndi həm də Ərəbistanın elan etdiyi sünni koalisiyası yaranır. Unutmayaq ki, bütün bu hadisələr məhz Ərdoğanın Ərəbistana səfərindən sonra büsat aldı. Əlinimir, Ərdoğan geri qaydanan 3 gün sonra edam olundu. Özlüyündə Ərəbistanın elan etdiyi koalisiya da çox möhkəm deyil. Bu prosesin başqa və daha dəqiq oxşayan adı bəzi müsəlman ölkələrin NATO-ya qoşulmasıdır. Səudi Ərəbistanı NATO-nun dostu, Türkiyə NATO-nun rəsmən üzvüdür. Bəhreyn, Qatar kimi dövlətlər isə yeni mövqelərində avtomatik olaraq NATO-ya qoşulmuş olurlar. Və nə baş verir? Genişlənmiş NATO. NATO isə Rusiya-İran müttəfiqliyinə qarşıdır. Gəlin açıq danışaq. Ərəbistanda bundan da ciddi böhran əlamətləri olub. Məsələn, 80-ci illərdə Məkkədə hətta atışma olmuşdu. Ölənlər var idi. Diplomatik əlaqələr kəsilmişdi. Amma 3-4 aya bərpa olundu. Bu gün də İran və Səudi Ərəbistanın arasında soyuqluq var idi. Ötən həcc ziyarətində baş vermiş faciəvi hadisədən sonra bu münasibətlər lap korlandı. Tehran Ər-Riyadı ölənlərin arasında əslində rəsmən etiraf edildiyindən daha çox İranlının olduğunu iddia edərək vəziyyəti diplomatik böhran həddinə çatdırdı. Amma Şiyə liderin ölümündən sonra vəziyyətin bu həddə çatması gözlənilən deyildi. Nə İranda bir sünninin burnu qanayıb, nə də Ərəbistanda şiələrin soyqırımı baş verib. Cəmi 3 nəfər şiə edam edilib, amma 44 nəfər sünni məzhəbindən olan müsəlman öldürülüb. Bəs onda niyə Ər-Riyad və Tehran məhz bu hadisədən sonra düşmən oldular? Bayaq dediyimiz mətləbə qayıdıram. İran neft bazarına girmək rəfəsindədir. Rusiyanın müttəfiqi kimi. Səudi Ərəbistanın da iştirakı ilə neftin qiyməti fantastik dərəcədə aşağı salınır və bütün bunlar da ona görə edilir ki, Rusiya və İran çöksün. Amma daha çox Rusiyaya vurulan zərbədir bu. Onsuz da İran belə yaşamağa öyrəşib. Neçə illərdir ki, təcrüddə olub. Onun iqtisadiyyatı da hövzə şəraitində fəaliyyət göstərməyə alışıb. Rusiya üçün isə yeni şərait çox ağırdır. Dollar qalxır, rubl düşür. Fantastik həddə qədər və bu təkcə məzənnə məsələsi deyil. Bu, gücün və qüdrətin göstəricisidir. Rusiya və İran öz müttəfiqləri ilə bir, Ərəbistan, Türkiyə və onların məxsus olduğu düşərgə isə başqa qütblərdədir. İran artıq çox irəli gedib. O, Səudi Ərəbistanın ərazi bütövlüyünü belə pozub. Kütlə bu ölkənin Tehrandakı səfirliyinə soxulub, yanğınlar törədib və s. Bu olaylarda Azərbaycanın vəziyyəti xüsusidir. İranda yaşayan həm dil və həm dinlərimiz var. Onların baş ağrısı bizim də başımızın ağrısıdır. Ona görə də gərək bu hadisələr zamanı başlı başını saxlasın.